Prezident İlham Əliyev Şərqi Zəngəzur iqtisadi rayonunun yaradılması ilə bağlı fərman imzaladı. Fərmanda göstərilir ki, Zəngəzur dağ sistemi ilə əhatə olunan, Laçın və Kələbəcərdən Naxçıvana qədər böyük bir ərazini tutan Zəngəzur yaylasının şərqi hissəsində Ermənistanla sərhədə yerləşmiş və eyni coğrafi məkanda tarixən birlikdə, hətta uzun illər 1861-ci ildə yaradılmış Zəngəzur qəsərsinin tərkibində olmaları və ənənəvi sosial-iqtisadi, tarixi-mədəni bağlılıqları Zəngilan, Qubadlı, Cəbrayıl, Laçın və Kələbəcər rayonları nın vahid iqtisadi rayonla birləşdirilməsini zərur edir. Bu göstərilənə rəqəm tarixi məsələdir. 44 günlük müharibədən sonra həm müharibədə Azərbaycan ordusunun qazandığı qətiyyətli qələbədən sonra Azərbaycan dövlətinin hədəflərini, Azərbaycan dövlətinin pus münaqişə dövründə hansı gələcəyə doğru getmək istədiyini bir daha açıq şəkildə ortalığa qoyur. Amma çünki e, mənim fikrimcə cənab prezidentin e, bu yöndəki e, düşüncələri hələ çox-çox çox uzun illərə e, əvvəllər e, dayanır. E, mənim yaddımda idi ki, yenə Azərbaycan partiyasının e, qurultayında ə prezident ilk dəfə və zəngəzur məsələsini çox açıq şəkildə ifadə etmişdi və o zaman bu ermənlər arasında çox böyük təşviş yaratmışdı. Ancaq o zaman deyirdilər ki, bu utopiyadır, bu xayaldır, bu İlham Əliyevin Ermənistanə hədələrindən biridir. Azərbaycan heç Qarabağı azad eləyə bilmir. Ancaq Qarabağ azad alınandan sonra məlum oldu ki, ermənlər ə artıq bu Zəngəzur məsələsi ilə bağlı həqiqətən də təşvishə düşməzdilər. İlham Əliyev faktiki olaraq Azərbaycan tarixində buraxılmış yanlışları düzəltməklə məşğul. Bəli, o başlıqları, bəli, bəli, o səhfləri, Yeravanın verilməsi də səhv idi, çox ciddi e, siyasi səhv idi. Zəngəzurun verilməsi də Yəni müqavimət göstərmək lazımdır. Prosesi dəyişmək lazımdır. Siyasətçi, dövlət adamı nədən ödrüdür? Şərtlər Bəli. sənin lehinə olmasa belə, o şərtləri öz lehinə çevirməlisən. Yeri gələndə manevr eləməlisən, yeri gələndə zaman udmalısan. Şərqi Zəngəzur varsa, Qərbi Zəngəzur da var. O, bizim torpaqlarımızdır və biz o torpaqlara iddialıyıq. Nəyə görə ermənlər iddia eləməyə qorxmur, bizi iddia eləməyə qorxuruq. Onların öz torpaqları deyil, gəlmədilər ora. Prezident İlham Əliyevin iyulun 7-si 2021-ci il tarixli fərmanı ilə yaradılan Şərqi Zəngəzur iqtisadi rayonuna Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın və Zəngilan rayonları daxildir.